Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz Albaniya və Atropatena dövlətlərindən danışdıq və elə bir dövrə indi gəlib çıxırıq ki, bu Azərbaycan xalqının təşəkkülündə, formalaşmasında çox mühüm bir rol oynayıb. Söhbət Ərəb xilafəti hakimiyyətinin Azərbaycan üzərində bərqərar edilməsindən gedir. Ərəblər Azərbaycana necə gəldi və çox vaxt deyirlər ki, İslam dini burada zor gücünə qəbul etdirilib. Bax, bu məsələləri aydınlaşdırmaq üçün gəlin başlayaq Ərəblərin, Ərəb qoşunlarının Azərbaycana gəlişindən. İslam dininin qəbulu, xilafət dövrü Azərbaycan tarixində xüsusi bir dönüş yaratdı. Daha doğrusu, biz Azərbaycan xalqının tarixini, dövlətçilik tariximizi, millətimizin tarixini araşdıranda iki böyük dövr, iki böyük mərhələ bir-birindən kəskin surətdə fərqlənir. İslama qədərki dövr, İslamdan sonraki dövr. Yəni, İslamın qəbulundan sonra bizim xalqımızın tarixində çox mühüm dəyişiklər baş verdi. Vahid dinin qəbul olması təkcə burada yox, müxtəlif ölkələrin tarixində bir sıra problemləri həll eləyir. Söhbət təkcə İslamdan getmir, digər dinlərdən də gedir. Vahid dinin qəbul olunması ilə xalqların təşəkkülü prosesi başa çatır. Yerli dövlətlər yarandır, mərkəzləşmiş dövlətlər yarandır. Milli şuur formalaşır, xalqın qaynayıb qarışması prosesi sürətlənir. Yəni bu baxımdan mən İslama qədərki tarixlə İslamın başlanmasından sonraki tarix arasındakı fərqi, dərin fərqi bir tarixçi olaraq görürəm. Ona görə də bu sual məni yerimdən oynatdı. Xilafət dövrü. Ərəblərin bura bu işğal tarixini mən bir zorakılıq tarixi kimi təqdim etmək istəmirəm. Çünki dünya tarixində müxtəlif xalqların ölkələri nə qədər bu cür imperiyalar, işğallar olub, söhbət onun dünya tarixindəki rolundan gedir. Ərəb xilafətindən danışdıqda, əvvəla İslam tarixi Ərəb xilafətinin tarixi ilə başlayır. Əgər İslam dini Peyğəmbərimizin formalaşdırdığı bu sonuncu ən təkmil səmavi din olmasaydı, xilafət yaranmazdı və geniş Ərəb xilafəti və müsəlman intibahı, İslam intibahı baş verməzdi. Yəni bunu qəbul etmək lazımdır ki, İslam dini səmavi dinlərin ən sonuncusu və ən təkmili, ən inkişaf etmişi, ən humanisti, elmə çox geniş yer verən, qana qarşı olan, yəni son dərəcə təkmil bir dindir. Bunu dünyanın çox məşhur mütəfəkkirləri, Tolstoyundan tutmuş, Gustavusundan tutmuş, bu dinlə dərindən məşğul olunlar, sonda axırda bu dini qəbul etmək tərəfdarı olublar ya eləyiblər. Yəni bu baxımdan İslamın bu tərəfini mən öncədən demək istəyirəm. İslam, Kamran, o dindir ki, bizim İslam dinində, İslamdan qabaqki dinlərin, bütün müqəddəslərin adlarını biz saxlamışıq. Məsələn, baxın, bizim dinimizdə, bizim xalqımızda İsa'nın adını saxlamışıq. İsa. Elə götürək, Yaqub Peyğəmbərin adını saxlamışıq. Musa'nın adını saxlamışıq. Hamısının adı İslam saxlayıb. İslamdan qabaqki müqəddəslərin hamısının adını. Yəni, bu qeyri-dinlərə düşmən din deyildir. Təkmil səmavi dindir. Və digər tərəfdən də xilafət imperiyası Çin hüdudlarından, Hindistan hüdudlarından Afrikanın şimalı, Atlantik okeana qədər, Əndəlus, İspaniya qədər böyük bir imperiya, böyük ərazidə xüsusi hadisədir dünya tarixində. Xəritəçilik, coğrafiyaşünaslıq, elm, mədrəsələr. İndi bu gün mən cəsarətini demək istəyirəm. Məsələn, Avropanın siz götürsəniz ali təhsil tarixini, İspaniyada, Avropada ilk mədrəsələri ali təhsili Ərəb dövründə açılıb. Yəni, Ərəb xilafətin, bəli, Kordova filan, oradan təsir eləyib Frank dövlətinə. Yəni, bunlar tarixdir. Averroesa, İbn Rüşd kimdir? Ərəb, İspaniyada fəaliyyət göstərib, dünya elminin fəlsəfəsinin inkişafında. Yəni, bu real tarixdir. Bu baxımdan bizim tariximizdə də bu İslamın dininin qəbulundan sonraki tariximiz dünya tarixinin çox qabaqçıl, mühüm tərkib hissəsidir. Yeri gəlmişkən İslam intibahının, müsəlman intibahının formalaşmasında bizim xalqımız çox mühüm rol oynayıb. İslamın bütün mədəniyyət mərkəzlərində, Bağdadından tutmuş, Hələbindən tutmuş, Qahirəsindən tutmuş, bütün bu yerlərin hamısında İslam mədəniyyətinin formalaşmasında bizim ziyalılarımız çox mühüm rol oynayıblar. İndi baxın, görün, haradadır bizim Nəsrəddin Tusinin məzarı haradadır? Bağdaddadır. İmam Hüseyn Kazımın məqbərəsinin içərisində. Yəni, bunlar
bir tarixdir. Bu tarix doğru düzgün araşdırıb verilməlidir. Yəni bu baxımdan sualınıza mən biraz dərin yerindən başladım. Amma İslam tarixi bizim tariximizin çox mühüm hissəsidir. İslam dini biz yada da salmaq istəyirəm. Ötən əsrin 60-cı illərində ilk yaşıl ciltli Azərbaycan ensiklopediyasını Rəsul Hüseyn hazırlayanda bizə olan ən böyük hücumlardan biri də oydu ki, Azərbaycan xalqının təşəkkülündə biz yazmışdıq. İslam dini bizim xalqımızın təşəkkülündə mühüm rol oynayıb. Müxtəlif kökdən olan türk etnoslarının qaynayıb qarışmasında və qeyri-türk etnoslarının türk-Azərbaycan xalqının içərisində qaynayıb qarışması prosesində İslam dini birləşdirici rol oynamışdı. Buna görə çox hücumlara biz məruz qaldıq, amma bugün artıq o qəbul olunan elmi həqiqətdir. Necə ola bilər bu həqiqəti başqa ölkələrdə səmavi dinlərin əlaqədar qəbul edirlər? Dünya onu qəbul edir, İslam'a çatında qəbul olmur. Bu baxımdan da siz doğru sualı qoydunuz ki, Azərbaycan xalqının təşəkkülü, prosesi İslam dininin qəbulu ilə sıx bağlıdır. Yəni, xilafətin bu yerləri işğal etməsini qılınç müsəlmanı, mən bir qədər ona o məsələnin üzərində dayanacağım. Bunlar doğru olmayaq, bəlkə də bizim düşmənlərimiz tərəfindən ortalığa atılan söhbətdir. Kitab-ı Dədə Qorqud dastanlarını danışacaq biz. Yəni, İslamın qəbulu Azərbaycan ərazisində, bayaq mən əvvəlki verilişdə dedim, Azərbaycan ərazisində Türkün tanrıçılıq dini yayılmışdı, xeyl geniş yayılmışdı. Tanrıçılıq məbədlərimiz Azərbaycan ərazisində inşa olmuşdu artıq. Yəni, bu tanrıçılığın yayıldığı yerdə də İslam asanlıqla yayıldı. Tanrı Allah, bayaqları mən dedim. Yəni, bu baxımdan da İslamın qəbulu Azərbaycan ərazisində xüsusi döyüş şəhərdə, Babəki az işğallılar İslam dininə qarşı bir mücahid kimi vermək. Xalq azadlıq hərəkatını, öz ölkəsinin müstəqillik hərəkatını, yadəlli işğalçılara qarşı mübarizəni İslam dininə qarşı mübarizə tarixçi verirlər. Bu əslə doğru deyildir. Bu, deməli, Bolşevik rejimi dövrünün bizə diktəsidir ki, biz başqa xalqlarla ancaq düşmənçilik mövqeyində olaq, sığınaq hara bizi çəkirlərsə o tərəfə sığınaq. Yəni, Azərbaycanı öz tarixi köklərini ayırmaq. Yəni, bu baxımdan İslamın qəbulu, İslamdan sonraki tariximiz bizim birinci xalqın təşəkkülü tarixidir. Bu olduqca vacibdir və bu prosesdə istərdim bir məsələni xüsusi açıqlayım. Və istərdim ki, bu işdə gələcəkdə bizim tarixçilərimiz çox fəal iştirak eləsinlər. Bizim tariximizin bu hissəsi lazımınca doğru düzgün araşdırılmayıb. Xüsusilə bir qədər sonra bundan bəhs eləyərik Dədə Qorqudla bağlı. Bizim tariximizdə təqdim olunub, Kitab-ı Dədə Qorqudan danışanda bizim çox görkəmli alimlərimiz Azərbaycan xalqının təşəkkülünü 11-ci əsrin ortalarından Sultan Toğrul, Böyük Səlcuq İmperiyasının yaranmasına bağlayırlar. Tarixi bu cür araşdırma olmaz. Səlcuqların bura hücumundan çox qabaq Azərbaycan ərazisi artıq Oğuz Türk dövləti Azərbaycan ərazisində mövcud idi. Bura Oğuz türkü yayılmışdı, Qıpçaq türkü ondan qabaq yayılmışdı. Və burada rol nədən ibarətdir? Məlazgirt döyüşü 1071-ci il. Məlazgirt bizim Azərbaycanın canıbı Anadolu'nun şərqində. Məlazgirt döyüşünün mənası ondan ibarət idi ki, bu yerlərdə artıq Oğuz dövləti mövcud idi, Azərbaycan xalqı kimi bir türk xalqı mövcud idi və güclü siyasi varlıq idi. Bunu aradan qaldırmaqdan ötürü Bizans İmperiyası Anadolu'nun şərqindən həmən qısqırdırdı deməli erməni katolikoslarını. O bir tərəfdən pravoslav kilsəsi işə qarışmışdı, Yunan kilsəsi, Gürcü feodallarını birləşərək buranı ələ keçirmək. Yəni Qafqazı bütövlükdə Bizansın əlinə keçirmək və Ərəb xilafətində məğlubiyyətə uğratmaq. Yəni xilafətin məğlub olması artıq gündəlimdə idi. Buyunun sabahın işi idi. Elə bir vəziyyətdə Alparslan gəldi, yetirdi özünü Məlazgirt vuruşmasında Bizansın 400 minlik qoşunu darmadağın elədi. O Məlazgirt savaşının mənası odur ki, o Azərbaycanın tarixi torpaqlarındadır. Yəni bununla bizim Oğuz, Azərbaycan Türk dövlətinin tarixi taleyi həll olundu. Bunu aradan qaldıra bilmədilər və xilafət imperiyasının, İslam xilafətinin taleyi həll olundu. İslamın gücü Türk qılıncının əlinə keçdi və Türk qılıncının əlinə keçəndən sonra artıq xilafət, İslam, müsəlman dünyası möhkəmləndi. Və sonralar da bilirsiniz ki, Yavuzun dövründə Peyğəmbərin yadigarlarını İstanbula köçürüb, İstanbul xilafətin mərkəzi oldu. Yəni, bu hadisənin mahiyyəti bundan ibarətdir. Yəni, bundan əvvəl bu ərazi artıq Azərbaycan xalqı bir türk xalqı olaraq formalaşmışdı. İndi mən
Bu yerdə istəyirəm tarixi reallığı, bizim öyrənmədiyimiz reallığı ortaya qoyaq biz. Onu ortalığa qoymaqdan ötürü bizim ilk mənbəyimiz, ən qudretli mənbəyimiz Kitab-ı Dədə Qorqud dastanlarıdır. Kitab-ı Dədə Qorqud dastanları bizim, bütün Türk xalqlarının, amma xüsusilə o dastanın formalaşmasının başa çatdığı tarixi Türk torpağı olan Azərbaycanın xüsusi rolunu burada qeyd eləmək istəyirəm mən. Yəni, Kitab-ı Dədə Qorqud dastanlarında bu tarix olduqca real öz əksini tapıb. Necə əksini tapıb? Bura xilafətin qoşunları gəlində, burada ağır döyüşlər getdiyi zamanda artıq bura Dədə Qorqud iyidlərinin məskəni idi. Kitab-ı Dədə Qorqud dastanlarının formalaşması prosesi artıq başa çatırdı. Kitab-ı Dədə Qorqud dastanlarının nisbətən qədim qatında, Azərbaycanla bağlı qatında görürsən elə yer var ki, Dəli Domru, başqa Dədə Qorqud iyidləri Əzrail axtarır ki, bu mənəm deyən nər iyidləri də məhv edir. Kimdir o Əzrail? Onunla vuruşum. Yəni, hələ o İslam qəbul olunmayıb. Amma Dədə Qorqud boylarında getdik ki, tanış olduqca görürsən ki, Dədə Qorqud iyidləri bizim dastanımıza var. Gedib Peyğəmbərin gözəl üzünü, gül üzünü görüb, gəlib İslamın yayılmasını iştirak eləməyə başlayırlar. Azərbaycan Türk xalqı, Türk dünyasında, Türk xalqları içərisində birinci xalqdır ki, o İslam dininin yayılmasında, yayıldı burada və onun yayılmasında iştirak etdi. Yəni, tanrıçılığı, dan İslam'a keçən bizim xalqımızın bir hissəsi. Yəni bununla bağlı mən xüsusi qeyd eləmək istəyirəm ki, Səlcuqlar yaxın və Orta Şərqə Azərbaycan torpaqlarında Xəzərin cənubundan, İranın şimalından gəlmişdilər, Aslan düzdən keçərək. Amma bundan qabaq bura türkləşmişdi. O işdə Dərbənd keçilinə gedən Oğuz türklərinin çox mühüm rolu var. Ona görə də mən deməli orta əsrlər öz problemlə əlaqədar araşdırmalar zamanı üstə düşdüm. Sonra bu işlə bir xeyli çalışdım, dərinə məşğul oldum. Və demək olar ki, bir 6-7 dəfə Dərbəndə səfər eləmişəm. Dərbənd keçidi Avrasiyanın böyük türk məkanının şimallı cənubu ilə türk dünyasını, şərqini qərbi ilə bağlayan dəmir qapı idi. Qədim türklər buranı dəmir qapı, temir qapı, temir qapı adlandırırdılar. Dərbənd sözü sonranın Sasanilər dövrünüşüdür. Sasanilər buranı işğal edəndən sonra bu keçidi şimaldan gələn yeni türk axınlarının qarşısını almaqdan ötürü möhkəmləndirdilər, adı oldu Dərbənd. Amma mənim xalq ədəbiyyatımda, aşıq ədəbiyyatında, xalqın dilində necə deyirlər Dərbəndə? Dəmir qapı Dərbənd deyirlər. Yəni o dəmir qapı sözü saxlanılıb, bu qədim türkün dəmir qapısıdır. Yəni bu baxımdan mən xüsusi qeyd eləmək istəyirəm və dünyanın ən məşhur səyyahlarından Övliyə Çələbi, ondan qabaq isə Alman səyyahı, Adam Aliyari. Bu həm riyaziyyatçıdır, astronomdur və Səfəvi sarayına Qolştiniya Hersoqluğunun elçiliyinin katibi idi. Çox qiymətli əsər yazıb qoyub. Və bu Dərbənddən qayıdıb gedəndə qədim Dərbəndi mən istəyirəm o qalanın onlardan, Aliyərdən başqalarına qalan şəklində nümayiş elətdirim. Bu Dərbənddən bir xeyl qalıb buranı Dərbəndi öyrəniblər. Dərbəndin ləhcəsini, türk ləhcəsini, ləhcəni də Aliyəri verir. Övliyə Çələbi bunun haqqında. Dərbənd haqqındakı məlumatlardan ən maraqlısı bundan ibarətdir ki, Övliyə Çələbidən qabaq, Adam Aliyari, Dərbənddən bir qədər şimala doğru gedəndə deyir qayada, bunların ən məşhur ziyarətgahı olan İmam Qorqudun, Dədə Qorqudun qəbri var. Qəbri təsvir eləyir. Qayada da, sal qayada, qayanın içində miskin, yəni sadə bir qəbirdir. Bir qarı gecə gündüz burada çıraq tutur, cəmaatın ən sevdiyi yerdir. Və o qəbri təsvir eləyir, bu ziyarətgahı, Dədə Qorqudun qəbrini, Aliyəri təsvir eləyir. Və ondan sonra Övliyə Çələbi də səyahət zamanı bu qəbri görür, təsvir eləyir. Və bununla bağlı olaraq mən dəfələrlə Dərbəndə səfər elədim və bunu deməli Hüseyin Bala müəllim Əliyev, Ağsaqqal keçmiş bu Dərbəndin bundan qabaq ki, Dərbəndin dövlət qoruğunun direktoru Əli İbrahimov, vətən oğlu, eşq olsun onlara, çox kömək elədilər. 2 il bundan qabaq təzdən yenə getdim. Deməli, mən onu gətirmişəm burada, buyurub görə bilərsiniz. Qayada Dədə Qorqudun, indi oraya yaxın düşə bilmədik, burada həmən təsvir olunan qayadakı mağara saxlanılır. Burada qazıntışı aparılmalıdır və bizim türk tarixinin böyük abidəsi burada ucaldıla bilər və eyni zamanda bu Azərbaycan-Rusiya əlaqələrində bir dostluq abidəsi ola bilər. İndi nədir, Kamran müəllim, bu bizim üçün bunun qiyməti nədən ibarətdir? Yəni, Kitab-ı Dədə Qorqud dastanlarının yaranması Azərbaycanın
Səlcuqlardan qabaq Türk tarixinin mühüm hissəsi olmasını sübut eləyən. Bax, Dədə Qorqudla bağlı burada apardığım araşdırmalar zaman 9 mahalı var Dərbənd, qədim Dərbəndin. Onlar o mahal deyirlər, şəhərin məhəllələridir. 3-cü məhəllə həm də 4-cü məhəllə. Bax, 3-cü məhəllədir. 3-cü məhəllə Bayat məhəlləsidir. Bu Bayat məhəlləsinin şəklini götürmüşəm, indi göstərərik. Bayat məhəlləsi. Bu Bayat məhəlləsində Bayat ocağı adlanan bulaq var, Bayat bulağı. Bayat elindən Dədə Qorqud qopub. Həzrəti Peyğəmbərin zamanına yaxın, yəni Peyğəmbərin zamanından əvvəl Bayat eli həmən buradır. Bayat ocağı bulağı, buyurun, Dərbənin içində, üçüncü deməli, mahalda, məhəllədə qalır. İndi ən maraqlısı nədir? Bayat qapısı. Dərbənd qalılarından birisi budur, Bayat qapısı. Bayat qapısı. Bayat elindən qopan ər Dərbəndin, deməli, Dədə Qorqudun yurdudur bu. Dədə Qorqud Bayat elindəndir. Füzuli Bayat elindəndir. Aşıq Ələsgər Bayat elindəndir. Yəni bu bir tarixdir. Və ən maraqlısı odur ki, qapılardan biri həm də Oğuz türklərinin, türkmənlərinin adını daşıyır. Türkmən qapısı üstündə də Qoçbaşı abidənin heykəli. Yəni bütün bu bayatlarla əlaqədar olaraq buranı araşdırma nəticəsində tamamilə sübuta yetir və yeri gəlmişkən deyim ki, mən istərdim ki, bax bizim sizlə bu söhbətimizi biz ulu öndərimiz Heydər Əliyevi böyük ehtiramla yad eləyək. Heydər Əliyev Kitab Dədə Qorqud dastanlarının Türk dünyasının dövlət adamlarını da cəlb eləməklə zirvə toplantısını keçirib 1300 illiyini qeyd elətdirdi. 1300 illiyini. Nəyə görə 1300 illiyi qeyd olundu? Əvvəla dədəmiz Qorqud Bayat elindən qopan ər deməli Peyğəmbərin zamanına yaxın qopub. Qopduğu yer aydındır, Azərbaycan torpaqlarıdır qədim. Buradır, Dərbənddir və bizim bu ərazilərimizdir. Ta Xoyrotlar İraka qədər yayılmışdır bizim bu torpaqlara qədər. Və Heydər Əliyev Dədə Qorqudun 1300 illiyini keçirəndə onun bu dahi şəxsiyyətin baş planından ibarət idi ki, baxın, erməni saxtakarları yalandan burada tarix düzəldirlər. 19-cu əsrdə köçüb gəliblər. Amma onlar 19-cu əsrdə burada köçüb gələndə bizim burada İranın 6-cı əsrindən başlayaraq dastanımız var və sizin nəyiniz var? Yəni Azərbaycan xalqının formalaşması. Mən burada Kəmran xüsusi qeyd eləmək istəyirəm İslamın yayılması ilə buradakı çox müxtəlif türk elatlarının və qeyri-türk elatlarının qaynayıb qarışması prosesi sürətləndi. Vahid din vahid qayda tələb eləyirdi. Vahid sitayiş prosesi, vahid adət ənillər, vahid deməli dini ibadət prosesi. Bunlar bu xalqların, tayfaların qaynayıb qarışmasını sürətləndirdi. Amma bir məsələ var. Adamdan soruşarlar, həqiqət nədən ibarətdir? Bəs Dədə Qorqud dastanlarına qədər şimallı, cənublu bu böyük ərazinin vahid xalq kimi formalaşmasında rol oynayan amil nə idi? O üstünlük təşkil edən, qılınc əlində olan, siyasi hakimiyyət əlində olan, sayıca çox olan türk etnoslarıdır, şimalı cənubu birləşdirən. İslamın qəbulundan sonra isə şimallı, cənublu, vahid xalqın təşəkkülü prosesi sürətləndi və Azərbaycan xalqı formalaşdı. Azərbaycan türk dilində danışan bu geniş ərazidə vahid bizim xalqımız formalaşdı. Mənim fikrimcə, Kitab-ı Dədə Qorqud dastanlarının formalaşıb başa çatması 7-9 əsr, Azərbaycanın xalqının formalaşması, Azərbaycan türk dilinin yaranıb başa çatmasıdır və böyük Azərbaycan intibahının başlanmasıdır. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.